1992-ci il may ayının 18-də erməni təcavüzü nəticəsində isti yurtuyamızdan didərgin düşdük. Hərə bir tərəfə bildiyiniz kimi dağıldıq. Biz də gəlib Qax rayonunda məskunlaşdıq. O vaxtdan bu keçmiş ferma binasının uçuq binalarında pis şəraitdə yaşamağa məcbur olduq. Gördüyünüz bu uçuq köhnə ferma binalarını özümüz nisbətən düzəlişdirib, qapısını, pəncərəsini normal hala salıb burada yaşayırıq. İlk başladıq burada özümüzə az da olsa malqara düzəldib təsərrüfatla məşğul olduq. Sonra arıçılıq və bizim xalçaçılıq sənəti ilə qədimdə atababalarımız məşğul olduğu üçün bu sənətlə də məşğul olmağa qarşımıza məqsəd qoyduq. Dövlət Qaçınkomun bu region üzrə nümayəndəsinə müraciət etdik ki, biz xalçaçılıqla məşğul olmağı istəyirik. O da bizə bildirdi ki, belə abad təşkilatı var. O, insanların, vətəndaşların ailə vəziyyətinin yaxşılaşdırılması, onların məhsullarının toxunması, satışı bu işdə yardımcı olur. Və onun vasitəsilə biz ABAD-a müraciət etdik və o da bizim xahişimizi sağ olsunlar yerinə yetirdilər, eşitdilər. Layihə çərçivəsində Şəki Zaqatala İqtisadi Zonasında olan 6 rayondan 44 nəfər ailə seçilərək ABAD-a cəlb olunmuşdur. Bunlardan birisi də Qax rayonu Əmircan qəsəbəsində məskunlaşmış məcburi köçkün ailəsi Ağalarovlar ailəsidir. Həmin ailələrdə deməli tarixi adət-ənənələri olan onların xalçaçılıq istehsalı üzrə məşğul olduqlarını nəzərə alaraq həmin ailələr cəlb olunmuşdur və onlar hansı ki ata-baba yurdlarında onlar həmin xalçaları toxuyurdular və köçkün düşəndən sonra bu istehsal demək olar ki dayanmışdır. Ailələrlə biz Balakən rayonunda treninglərdə iştirak etdik. Şəki şəhərində biz treninqdə olduq. Və bizə gətirib panalar, saplar, iplər, istifadə olunan ləvazimatları verdilər. Xana quraşdırılıbdır burada evdə, sizə yəni ipliklər alınıbdır. Yəni gələcəyə nə kimi planınız var? Neyinmə fikrindəsiniz? Yəni xalçaçılıqla bağlı nələr düşünürsünüz? Kirmiz var indi toxumağa, elə bir şəraitdədir. Yaxşı olsa toxumaq fikrimiz var. Xalçalar toxuyacaqsınız, yoxsa necə? Həm belə böyük... Hə, balaca yox. Elə burada da abaxtıydı. Hə, balaca elə bir gül də devə deyilir toxuma. Elə bir biz deyirik ki, ay şiirdə toxuma olar da, balaca maral şəkilləri belə. Hədiyəlikdə? Gül, hə. Hə. Gül gəvədə deyirlər, yadıma düşənlər əsasən gül yadında qaldı. Neçə nəfər ümumiyyətlə bu xalçaçılıqla məşğul olacaq? Yəni var elə burada bir 3 nəfər daim yoldaşıdır. Ondan sonra qaynımın da arvadıdır. O da deyirəm, mənim yadımda qalma toxmağa, elə özüm deyirəm, təhdə toxuyaram da, elə bil gəlib görsəsələr. Bələcə buyurun. Yəni sizin xatirinizdədir də o ilmələr, o naxışlar? Naxışlar da elə bil yadıma gəlir də. İndi ilmə də çalmışam. O da heç. Əsasdan kilimlə gəvəni toxuduğum elə yadıma gəlir. İndi bax, bundan da toxumuşam, bu elə yadımda qalmır. Yəni, bu sizə daha əzizdir də, elə bir ki, Laçın xatirəsidir də bu sizə. Hər dəfə baxdıqca nə xatırlayırsınız? Hər bu xalçaya baxanda nə xatırlayırsınız? Elə, yenə o toxunun vaxtları yadıma düşür, elə bil orada elə öz dayılarım olan vaxtları yenə elə bayaq deyirəm kimi. Yəni ki, qayğısız, gedirdik, hə. Rahat, evli, eşikli, şəraitli, Laçınlı günləri xatırlayırsınız. Hər şey, biz elə o quru torpaqları istəyirəm. Xana evə gətiriləndə, quraşdırılanda nə hissləri keçirdiniz? Elə o, yenə də dedim ki, o anam yadıma düşdü. Dədəmin anasına ana deyirdik biz. O yadıma düşdü, elə öz yerlərimiz, mamam özü. Avropa Birliyi tərəfindən maliyyələşən bu layihəmiz Azərbaycanda bəlkə də ən unikal layihələrdən biridir. Çünki 3 çox maraqlı qurumu bir yerə gətirmişdir. Avropa Birliyi, Birləşmiş Millətlər Təşkilatının inkişaf proqramı, ABAD publik hüquqi şəxsi bir yerdə bu layihənin tərəfdaşlarıdır. Layihə Avropa Birliyi tərəfindən maliyyələşir
və BMT İnkişaf Proqramı tərəfindən idarə olunur. Biz təpə başında olan bir firma, yolsuz, şəraitsiz, orada toxunan o xırda xalçaların üzərində Qarabağın ürəyi döyünür. Ətrafda olan o dağınıq şəraitin içərisində o gözəlliyi görmək, yəqin ki, bu gözəlliyi ürəkdə yaşatmalısan. Maddi tərəfdən başqa, mənəvi tərəflərdə, belə layihələrdə çox vacibdir. Bu ailələrin toxuduğu xalçalar, Abad Publik Hüquqi Şəxsin suvenir butiklərində onlarla ölkədən gələn turistlərin əlində həmin ölkələrə səyahət edəcəklər. Və bu insanlar suvenirlə bərabər, hər bir suvenirin üzərində ailə və bölgə haqqında məlumat var. Biz inanırıq ki, dünyaya bu xırda xalçalarla bərabər hərəsi qısa da olsa Qarabağın və Laçının xırda bir hekayəsini, xırda bir həqiqətini və tarixini aparacaqlar. Azərbaycan ivlayət sədniyimi. Azərbaycan Şərq tərəfdaşlığının üzvüdür və Avropa Birliyinin hörmətli və vacib tərəfdaşlarından biridir. Bir neçə on illiklər ərzində inkişaf edən və mövcud olan bu tərəfdaşlığı çox yüksək qiymətləndiririk. Son illərdə demək olar ki, bütün sahələrdə əməkdaşlığımız genişlənmişdir. Avropa İttifaqı xüsusilə bir neçə sahəyə çox diqqət yetirir, ilk növbədə təhsil. Uzun illərdir ki, Avropa İttifaqı Azərbaycanda təhsil səviyyəsinin yüksəltməyə köməklik göstərir, çünki yaxşı təhsil gələcək həyatın təməlidir. Digər sahə bölgələrə və regional inkişafa köməkdir və son olaraq kiçik və orta sahibkarlığa dəstəkdir. Orta və kiçik sahibkarlıq Avropa İttifaqında iqtisadiyyatın, dünyanın ən yaxşı inkişaf etmiş iqtisadiyyatının əsasını təşkil edir. Avropa İttifaqının maliyyələşdirdiyi Şəki-Zaqatala iqtisadi zonasında kiçik ailə təsərrüfatlarının inkişafına dəstək layihəsi də bu məqsədlə həyata keçirilir. Layihə çərçivəsində 44 ailəyə, onlardan 12-si məcburi köçkün ailəsidir, dəstək göstərilib. Xüsusi olaraq qeyd etmək istərdim ki, layihələrdən asılı olmayaraq qaçqınları hökmən daxil edirik. Çünki bu insanlar xüsusilə vacib insanlardır. Onlar ev eşiklərini tərk etmək məcburiyyətində qalmışdılar. Azərbaycanda həyata keçirdiyimiz layihələrdə bu qabildən olan insanları cəlb edirik. Şəki-Zaqatala iqtisadi zonasında kiçik ailə təsərrüfatlarının inkişafına dəstək layihəsinin başlanğıc mərhələsində mən regiona səfər etdim və seçilmiş ailələrlə tanış oldum. Bunlardan biri də Laçın rayonundan məcburi köçkün Ağalar ailəsi idi və doğma torpaqlarını tərk etmək məcburiyyətində qalan bu ailə özləri ilə bir tək kitabları və toxuduqları xalçaları götürmüşdülər. Laçında xalçaçılıqla məşğul olan Ağalar ailəsi çox ağır şəraitdə yaşayır və maddi imkansızlıqdan onların xalça toxumaq üçün heç bir ləvazimatları yox idi. Layihə çərçivəsində onlara gərəkli dəstək göstərilmiş, avadanlıqla təmin olunmuşlar. Onların toxuyacaqları məhsullar Azərbaycanda böyük rəğbət görən abad vasitəsilə satılacaq və ailə maddi gəlir əldə etmiş olacaq. Həmçinin Ağalar ailəsinin toxuduğu suvenir xalçalar Azərbaycanın tarixinin Avropaya çatdırılmasında köməklik edəcək. Azərbaycanın tarixi daha aktiv şəkildə Avropaya çatdırılmalıdır və bizim layihə də buna təşviq edəcək. Eyni zamanda Qarabağ münaqişəsi ilə bağlı gerçəklər bu hadisələrin canlı şahidləri olan Ağalar ailəsinin hekayəsi və onların toxuduqları xalçalar vasitəsilə Avropalılara çatdırılacaqdır. Tarixin çatdırılmasında və baş verən hadisələrin canlı şahidi olan insanların hekayələrindən onların yaratdığı əsərlərindən yaxşı vasitə yoxdur. Mən dəfələrlə bildirmişəm və əminəm ki, biz bir-birimiz haqqında nə qədər çox bilsək, Azərbaycan-Avropa İttifaqı əməkdaşlığı daha güclü olar.